Tat Show'nun bugünkü bırakışında Ekstra Sens ve psikolog Almaz Yolçuyeva, Gents Rapperler Aslihan ve Radon, hanımlara güzelliği bəxş edən kosmetolog Zita Hanım, yeni il çınarını fərqli bəzəmək istəyənlər üçün qeyri-adi əl işləri hazırlayan Könül, canlı musiqi. İkimiz bilə bilə nədən çıxdı birdən silə. Maraqlı söhbətlər və ən əsası Qəfəsin efirində tam fərqli, təkrarsız şov veriliş Tacirə Zeynalının təqdimatında. Mütləq izləyin.